Salam Qurbanbay, axşamınız xeyir olsun. Salamlayıram Azərbaycan xalqına. Gözəl xalqımı salamlayıram. Təhlükəsizliyin təminatı ilə ki, sən dəfə baş prokurorlara necəki qeyd etdirdim. Baş prokurorun şəxsən o binanın özü, Dövlət Təhlükəsiz Xidməti, Daxişlər Nazirliyi və cənab prezident ki, təhlükəsizliyi birbaşa zəmanət götürsünlər zəmanətə. Bir daha deyirəm, mənim burada yolum Heç bir gizli yolum yoxdur. Hər ifa ifadəmdə də bildirirəm, dövlətin yanındayam. Amma bu işlərə hüquqi qiymət verilsin, reallıq ortaya çıxsın, əsl xainlər, əsl səbəbkarı, günahçılar cəzalandılsın. Bu sizlərin də başucalığıdır, xalqımızın da başucalığıdır. O cümlədən də bəlkə biz sakitləşərik bundan sonraki həyata. Mən geriyə qalib xidmət niyyətində deyiləm. Amma bəlkə bundan sonraçı ömrümü Normal yaşadım. Mən bilirəm ki, digər şəxslər hamısı içindəziyyət çəkir, əzab çəkir. Mən hər kəsi bilirəm. Qurtarmalıdır bu, sonlanmalıdır bu oyun. Dəstərin artıq yetər. Yetər, bu döyüşdə də vətənin yanında oldum. Ali başkomandanın qarşısına getdim. Səhmlətdik. Füzuli'dən başlamış şühaya kim getdim çatdım. Səhmlətdik, amma gördüm yox. Həman qayda qanundur. Həman Çörtəbi əmrlərdir. İnsanların qırılmağı ilə növbəti əmrdə düzəliş edənlərdir. Burada destanslar danışıqları yoxlanılacaq bu gün medal alanlar, vəzfiə gedənlər, millətin balasını qırıb say hesabına vəzifə tutanlar hamısı hesablanacaq, hamsa. Onda biləcəksiniz. Ağlı zabit, əskərini sevən zabit, şəhid verməyən zabit hara? Sizi kimi cəmaatın balasını üzr istirirəm toyuq kimi aparıb qırdıran hara? Sonra da medal rütbələb Kimlər isə qabağına təqdimata çıxarılırsınız. Həq-ədalət yerə çıxacaq. Qalğıma da səslənirəm. Vilen, bu işdə geriyyə addım atası deyiləm. Onlar götürəllər, tutarlar. Nə bilim, onsuz da e, bir daha mən əvvəlki verilişdə bir söz dedim. Dedim Elmarın evindən samolyot çıxsa, yəni şübhəyə gəlməyin. Hər şey olar. Demişəm sən ki, bu canım sizə qurbandır. Eyb yox. Amma həqiqət ortaya çıxacaq. Həq qədər ədalət ወrdiyə çıxsın. Mən də istəməzdim. Bu 4 illik gözləməyimin də səbəbi məqsəd hansısa bir qırağın, hansısa bir digər yerin, hansısa bir, nə bilim, qonşu ölkənin kiminsə xəbəri olsun mənim ölkəmdə, mənim ordumda belə şeylər baş verir. Dözdüm, gözlədim, dəfələrlə yazdım, tökdüm, amma baxdım ki, qarşıma aldılar, problem yaraddılar. Evimdən çağırıb, nə bilim, sən dövlətlə çevrüş hazırlırsan deyirlər. Hansı fakta əsaslanırlar, hansı zəngə əsaslanırlar, mesajma əsaslanırlar. Adi 23-ün dövlətdə Hamsa bir tədbirin olduğunu, çağıcılıq olmağını dediniz. Mən bir insan kimi dedim ki, mən xahiş edərəm. Sağ olsun bu insanlar da bir zabit kimi dinlədilər, sözümə qulaq asdılar. Hamsa təşəkkürəm. Minnətdaram. Başa saldım ki, biz dövlətin adamı yox. Biz dövlətdən kənar heç bir iş görə bilmərik, ya bizlik deyil bu. Yaxşı bilirsiniz ki, bu günə kimi nə qədər qüvvələr cəhd etdi, zənglər etdi, görüşlər etdi. Mümkün deyil yolundan gitdönlərəsiz mənə. Mümkün deyil bəla hadirəm. Hesbir partiyanın, hesbir dinəmli müxalifətinin ancaq bir, müxalifətin bir nəyinsizvid eləm. Mən zabitəm, məskərəm, xalqıma, vətənimə, prezidentimə sadiq oğlan. Bu işin solunmayacağını, bu işin haqq-ədalətin ortaya çıxacağını, batmış qanların, başda generalim olmaqla, oyun qurbanı olmuş insanların haqqı qanın çıxmalı olduğunu. Bir şeydən nəzərinizi qaçırmayın ki, generalin ölümündən sonra Erməni bir məqalə yazdı. Dedi biz elə-belə generalı öldürməmişik. Bəli, o elə-belə oğul deyildi. O elə-belə oğulun bu günə kim gəlib yetişməyində o həyatını, illərini qoymuşdu. Əziyyətləri görmüşdü. Öz balası kimi əsgərləri qoruya-qoruya gəlmişdi ora. Artıq bundan sonra hələ ki 1-2 gün işimlə əlaqədar verlişdə olmayacam, amma yenə də deyirəm Azərbaycan ordusunun qeyrətini, namusunu sataşmaq buna cavab verilməliydi. Bunun ikinci bir adı yoxdur. Hansa bir oğul bu gün mən zabitə əl atırsa, əl atacaqsa birinci növbədə öz qeyrətini gözünün qovanına qoysun. Əgər sağ ələ düşəcəmsə. Cavab.